Qida Təhlükəsizliyi Agentliyi mayın 1-dən etibarən qida sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinin qeydiyyatını və reyestrə daxil edilməsini onlayn qaydada həyata keçirəcək. Bu məqsədlə agentlikdə avtomatlaşdırılmış qida təhlükəsizliyi informasiya sistemi hazırlanıb və proqram təminatı hazırda test rejimində fəaliyyət göstərir. Elektron sistem vasitəsilə qida təhlükəsizliyi qeydiyyatından keçmək istəyən sahibkarlar müvafiq dairəyə gəlmədən agentliyin rəsmi internet saytına daxil olub onlayn qeydiyyat üçün müraciət edəcəklər. Sistemə giriş asan imza, elektron imza və fin kod vasitəsilə həyata keçiriləcək. Həmçinin sahibkarlar banka getmədən müvafiq dövlət rüsumlarını da şəxsi kabinet vasitəsilə ödəmə imkanı əldə edəcəklər. Müraciətə uyğun olaraq müvafiq iş axını agentlik tərəfindən həyata keçiriləcək və sahibkarın şəxsi kabinetinə bildiriş göndəriləcək.